Ermənistanın Hraparak nəşri Ermənistanın Müdafiə Naziri Suren Papityanın MDB Müdafiə Nazirləri Şurasının növbəti iclasında iştirak etməsindən yazıb. Yazıda qeyd olunur ki, əgər Sıravi əsgər belə bir görüşdə iştirak etsəydi, uniformanın düyməsini bağlamadığına görə ağır şəkildə cəzalandırılardı. Hraparak nəşrinin gəldiyi qənaətə görə, hərbiçinin xarici görünüşündən onun xidmətə qarşı təsəvvürləri və məsuliyyəti haqqında fikir formalaşdırmaq olar. İndi deyəcəksiniz ki, müdafiə nazirimizin qarını kostyumun düyməsini bağlamağa imkan vermir. Yaxşı olmazdım ki, 50 min dollarlıq çürəkən dövləti biabır etməmək üçün bir razmir böyük kostyum alaydı. Hələ onun bu görkəmdə 8 nəfər yüksək rütbəli hərbiçinin yanında mülki geyimdə dayandığını demirik. Fərqli şərhlər edirlər, lakin bu versiyanı nəzərə almırlar. Sanki bu oğlan yaxa bacası açıq şəkildə gəlib demək istəyir ki, biz Türk gündəmini rəhbər tuturuq, ona görə də hərbi paltarı geyinmirik deyə nəşr bildirib.